Nelere selam olsun Müslümanlara. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Aziz ve hürmetli Müslümanlar, bu günleri Aşura günüdür. Bu günleri dünya Müslümanları sünnisiyle, şiasiyle matem günü kimi qeyd edilir. Bu gün Peygamberimizin ciğer parası İmam Hüseyin aleyhisselam ve onun sahabeleri İraq torpağında, Kərbala çölünde Yezid lənətullahın qoşunu tərəfindən şəhadətə yetişib və bütün müsəlmanlar bunu matəm günü kimi qeyd edirlər. Mən bugün İmam Hüseyin əleyhissalamın və onun səhabələrinin Kərbəlada etdiyi qəhrəmanlıqlardan danışmayacağam. Mən bu günləri bəzi mətləblər var ki, onlara toxunacağam və bir qisim insanlar var ki, onlara da sözüm var, onları Allahın izni ilə deyəcəyəm. Bugün özünə şiə deyən bir kəs mütləq həqiqi şiə olmalı və həqiqi o yolu tutub o yolla da getməlidir. İmam Əli əleyhissalamın bir sözünü xatırlayıb ondan sonra söhbətimə başlayacağım. İmam Əli əleyhissalam buyurur ki, kim haqqı deməyə utanırsa axmaqdır. Bu keçir Qirarul Hikəm kitabında hədis nömrə 8650-də. Mən də İmam Əli əleyhissalamın bu sözünü əlimdə höccət tutaraq İnşallah haqqı deyəcəm, bəzi nöqsanlar var ki, onları qeyd eləyəcəm. Və bu mənim boynuma bir haqq gətirir. Necə ki, İmam Hüseyin əleyhissalam da Kərbəlada missiyası nə idi? Əmr bi məruf və nəhyəz münkər etmək, yaxşılığa dəvət və pislikdən çəkindirmək. Bu gün biz özümüzə şiə deyirik və Peyğəmbərimizin, əleyhissalamın şiəsi, Peyğəmbərimizin sünnəsinə tabi olan və Əli Aleyhisselamın şiəsi isə gəlin görək həyatımızı bunun üzərində qururuq ya yox. Əgər kimsə bunun üzərində qurursa, həqiqətən şiədir və xoş o kəsin halına Allah ondan dünya və axirət razı olsun. Ancaq bəzi məsələlər var ki, mən bunları deməliyəm və boynuma da bir haqq gəlir, bir müsəlman olaraq boynuma haqq gəlir və necə ki, Əli Aleyhisselamın sözünü höccət götürdüm özümə. Bu günü, Aşura gününü İmam Hüseyin əleyhisselam şəhadətə qovuşandan sonra bütün imamlarımız kədər günü kimi qeyd ediblər. Hətta İmam Hüseyin əleyhisselam dünyasını dəyişməmişdən öncə, Peyğəmbər zamanında belə dünyaya gələndə, anadan olanda Cənab Cəbrail əleyhisselam, bu Əhl-i Sünnə mənbələrində də var, gəldi və Peyğəmbərimizə buyurdu ki, sənin ümmətin bunu Kərbəla çölündə şəhid eləyəcək və Peyğəmbərimiz orada başladı ağlamağa. Və bu günləri də biz bir müsəlman olaraq bu günü şadyanalıq günü kimi qeyd etməməliyik və o günü, Aşura gününü neynəməliyik? Özünün günü kimi, yəni matəm günü kimi keçirməliyik, düzgün keçirməliyik. İndi gəlin görək bizə imamlarımız bu günü necə keçirməyi buyurublar? Görək biz bunu doğrudan mı imamlarımızın buyurduğu kimi keçirdirik ya yox? Mən bu mətləbləri sayaraq sözümü həmən kəsirə deyəcəm və hər kəs də öz payını buradan götürəcəkdir. Təbii ki, mən burada hamını nəzərdə tutmuram. O kəsləri nəzərdə tutacağam ki, o kəslər həqiqətən də nöqsanlara yol verirlər. O məscidləri nəzərdə tutacağam ki, oranın axuntuları özlərinə şiə deyiblər, ancaq şiəlikdən, şi hərfindən belə xəbərləri yoxdur ki, hansı ki onlara nəzarət eləməlidirlər, o məscidlərdə onlara nəzarət eləmirlər və qiyamət günü Peyğəmbər və Əhl-i Beytinə nə cavab verəcəklər, bunları bir oturub düşünsünlər. İndi baxın, mən İmam Rıza əleyhissalamdan bir hədis deyəcəm. İmam Rıza əleyhissalam buyurur, hər kəs Aşura günü öz işini tərk edərsə, yəni dünyavi işindən söhbət gedir, qazanc və s. Bunlardan çəkinərsə, Allah onun dünya və axirət hacətlərini yerinə yetirər. Bu keçir Danişnaməyi İmam Hüseyin cild 10 səhifə 10-da və İləlü Şərai səhifə 227-də. Başqa bir hədisi oxuyayım İmam Rıza əleyhissalamın adından. Kim Aşura günü ehtiyaclarının arxasınca getməyi tərk edərsə Allah onun dünya və axirət ehtiyaclarını ödəyər. Kim Aşura gününü, bərəkət günü bilib, evinə həmin gün hər hansı bir şey toplayarsa, Allah onun topladığı şeyə bərəkət verməz. Qiyamət günü həmin şəxs
Yezid lənətullahla, Ubeydullah ibn Ziyad, Ömər ibn Səd lənətullahla cəhənnəmin ən aşağı dərəcəsində həşr olunurlar. Bu da keçir Şeyx Səduq əməli səhifə 129-da. İndi baxın, bu hədisi deməkdən məqsədim nədir? Artıq bir neçə ildir ki, bunları mən görürəm. Məscidə gedirsən, aşura günü yol boyu nəyə rastlaşırsan? Yol boyu görürsən ki, alver gedir. Qardaş, üzükləri düzüblər, satırlar və yaxud da ki, alına bağlayan dini yazıları, İmam Hüseyin, Həzrət Abbas və s. yazıları satırlar və yaxud da ki, görürsən ki, qara iplərdir, qola bağlamaq üçün ya, bunları satırlar, nə verirsən, verərsən, deyirlər özdə. Əgər bu kəslər həqiqi şiədirsə, yenə deyirəm, mən hamısının haqqına girmirəm, əgər həqiqi şiədirlərsə, bunlar şiə deyirlər, bunlar özlərini anladıblar. Çünki bunların sözü imamın sözü ilə düz gəlmir. İmam deyir ki, dünya işlərini bu günü saxla və yaxud da başqa bir şey. Peyğəmbərimizdən hədis var, bizim şad günümüzdə şadlanan və kədərli günümüzdə kədərli olan bizdəndir. Əgər sən bu gün aşuraya gəlmirsənsə, məscidə gəlmirsənsə, bu kədərli gündə gülürsənsə, deməli Peyğəmbərin sözü ilə sənin sözün düz gəlmədi. Sən şiə deyilsən, Peyğəmbərin sünnəsinə tabi olmursan və əlinin şiəsi də deyilsən. Və hədislərdə də var ki, İmam Rıza əleyhissalam və digər imamlarımız, İmam Sadiq əleyhissalam aşura günü üzləri gülməzdi. Hətta hədis var, məhərəm ayı girəndən belə üzləri gülməzdi. Əgər sən şiəsənsə, hanı səni şiəliyin? Bu, doğru bir şey deyil. Və yaxud da ki, bacılara sözüm var, xanımlara sözüm var. Əgər sən Fatimə, Həzrəti Fatimə anamızın yolu ilə gedirsənsə, bugün məscidə gəlmirsən, dar paltar geyinirsən, başı açıqsan, Allaha hörmət etmirsənmi sən, Allahın evinə hörmət etmirsənmi? Allah Quranda deyir ki, o kəslər ki, Allahın evinə qorxa-qorxa girərlər, təqvalılar onlardır. O kəslər Allahın evinə qorxa-qorxa girmirlərsə, yəni qorxmaq burada hörmət mənasındadır. Allahdan qorxmalısan ki, hörmət eləməlisən. Allahı sevməlisən ki, hörmət eləməlisən. Sən bu günləri başına yaylıq, bax, yaylığı da bağlayırlar biyabırcasına, yaylığı bağlayırlar dar şalvar geyinib, mini geyinib gəlirlər. Budurmu məscidin hörməti? Budurmu Allahın hörməti? Budurmu əhli beytin hörməti? Bu məsələlərə diqqət eləmək lazımdır. Ay özünə şiə deyib şiə olmayanlar. Bundan başqa, bu məsələlərdə birinci növbədə günahkar həmin məscidin nəzarətçiləridir, həmin məscidin axundudur. Mən buradan Allah rızası üçün İmam Rıza əleyhissalamın sözünü höccət tutaraq, əmr bin məruh nəhyəz münkər edərək buradan deyirəm. Ey axundlar, o cəmaat ora yığışır ki, 10 qram savab qazansın. 100 qram günah qazanırlar, boyunlarına günah yığırlar, bunlardan sizə də pay düşür ki, nəzarət eləmirsiniz, təşkilatçılıq eləmirsiniz. Yalnız özünüzə sərf eləyəni eləməyin, Allah üçün də bir iş görün və yaxud da başqa bir şey deyin. Görürsən ki, ehsan sularıdır, qoyublar, çox gözəl, Allah qəbul eləsin, yanına da bir nəzir qutusu qoyub ora, o suyu gəlib oradan götürüb içmək istəyən adam istər-istəməz utanır. O nəzir qutusuna da nəyisə atmalıdır. Yəni, bu nə dərəcədə düzgündür? Bu nədir yaxı? Belə bir iş olar. Bundan başqa, qadın qarışır kişiyə, kişi qarışır qadına. Qardaş, bunları təşkilatçılıq elə. Qadınlar bir tərəfdən girsin, kişilər bir tərəfdən girsin. Başı açıq məscidə buraxma. Bu Allahın evidir. Yəni, bunları etmək çətindir mi? Bunlar çətin deyil. Özünüzə sərf eləyəni nə yaxşı edirsiniz? Yəni, dünyavi işləri buraxın. İmam Rıza əleyhissalam deyir, Allahın hörmətini gətirin. Yəni, belə olmaz, qardaş. Bu məsələlərə diqqət eləmək lazımdır. Sonra, başqa bir mətləbi keçib. Peyğəmbər bizə əhl-i beyti əmanət qoyub. Elə Quran və əhl-i beyti, əhdə vəfa, onlara vəfadarlıq olmaq lazımdır. Onlara vəfadarlıq etmək lazımdır. Necə ki, Həzrət Abbas, Həzrət Əbəlfəz əleyhissalam ki, suyu götürdü, içmədi, vəfalıq göstərdi oldu Firat çayında. Suyu içmədi, tökdü yerə. Baxın, İmam Əli əleyhissalam buyurur ki, əhdə vəfa ən böyük əmanətdarlıq əhdə vəfa etməkdir. Bu da keçir. Qiralul Hikəm, deməli, hədis nömrə 8281-də. Yəni, sən əgər vəfadarlıq edirsənsə, əhdə vəfalısansa, bunlara rəyət elə. Həqiqi vəfadar ol, həqiqi şiə ol. Yəni, belə şiəlik olmur. Mən onu demək istəyirəm. Sonra başqa bir mətləbi qeyd edeyim sizin üçün. İmam Sadiq əleyhissalam buyurur ki, bizim şiələrimiz
Ölən günə qədər imtihan olunacaqlar malları ilə, canları ilə. Bu gün Allah o kəslərdən razı olsun ki, həqiqətən də məscid yol boyu, məscid ətrafında ehsanlar verdilər. Kədərli oldular, matəm saxladılar. O kəslər ya malları ilə, ya canları ilə. Sən bu günləri gülürsənsə, bu günləri alıver eləyirsənsə, sən şiə deyilsən. Bax, bunu yadında saxla. Bundan başqa, əhdə vəfadan danışdım, başqa bir hədisi qeyd edeyim. Bu hədis keçir Biharul Ənvarda, cild 2, fəsil 558-də. Əli əleyhissalam buyurur, öhdəsindən gələ bilməyəcəyin hər hansı bir şey haqda əhd peyman bağlama. Əgər bacarmırsansa, denən bu işi mən bacarmıram, çəkil dur quraqda. Bu işi hər hansı bir axund, bir təşkilatçıq eləyə bilmirsə, iş qura bilmirsə, həqiqi şiə deyilsə, qardaş çəkil qırağa. Bundan başqa, hədisin başqa bir yerinə yetirəcəyimiz şeyin öhdəsindən gələcəyinə əmin olmadığın bir şeyi vədə vermə. Yəni, bir şeyi eləyə bilməzsənsə, bunu vədəsini də vermə. Sonra bir şey deyim. Əli əleyhissalam buyurur ki, öz qəlbini alçaq şeylərdən təmizləmiş kəs mömündür. Yəni, sən gedirsən ora, o niyyətlə gedəsən ki, savab qazanma. Sən o niyyətlə getmirsən, orada pis niyyət üçün gedəsən. Sən o niyyətlə gedirsən ki, orada savab qazanasan. Eyni ilə də ora gələn kəs, ora gələn xanım elə geyinməlidir ki, kişiləri günaha salmasın. Elə geyinməlidir ki, özünə hörmət eləsin. Yəni, bu şeylərə diqqət eləmək lazımdır. Orada təşkilatçılıq qoymaq lazımdır. Bir hicablı xanım qoymaq lazımdır. Çadralı bir bacını qoymaq lazımdır ki, o xanımlara riqlovka versin orada. Orada onları istiqamətləndirsin. Kişiləri bir istiqamətləndirsin. Yəni, bunların hamısına diqqət eləmək lazımdır. Məscid gülüş yeri deyil. Məscid Allahın evidir. Bu günləri matəm günüdür. Sən ora gəlmirsən gülməyə, yoxsa kədərlənməyə. Əgər sən ora gülməyə gəlmirsənsə, indi mən bir hədis deyəcəm. Sənin İslam düşmənindən heç bir fərqin olmur onda. İmam Rıza əleyhissalam görün nə deyir? Bəyəxları başda da qeyd elədim ki, kədərli gündə əhl-i beyti aşura günü gülən görməzlər. İmam Rıza əleyhissalam buyurur ki, aşura günü İmam Hüseyin əleyhissalam qətlə yetirilibdir. Həmən günü İmam qeyd elədi ki, həmən günü İmam Hüseyin qətlə yetirilibdir. İbn Ziyad həmən günü mübarək saydı və bayram etdi. Əgər bu günləri sən də bunu bayram edirsənsə, daha mən sənə sözüm yoxdur. Baxın, bir şəkil göstərəcəm sizə. Baxın, diqqətlə baxın. Deməli, tortun üstünə yazılıbdır Aşura. Vəhabilər Aşura günü. İmam Hüseyin əleyhissalamı deyir, sevirik biz. İmam Hüseyin əleyhissalamın şəhadət günündə bayram edirlər. Tortun üstünə aşura yazıb bayram deyirlər, gülürlər. Bu nə dərəcədə sevgidir, bu nə sevgidir. Belə sevgi olmur. Bundan başqa, sual verirlər ki, aşura günü oruç tutmaq olar. Xeyr, aşura günü oruç tutmaq şiddətli məkruhdur. Və İmam Rıza əleyhissalam buyurur, o hədisin davamını oxuyum. Aşura günü İmam Hüseyin əleyhissalam qətlə yetirilib, həmən günü İbn Ziyad mübarək saydı, bayram etdi. Amma Ali Muhammed həmən günü matəm tutdu. Yəni matəm tutur. Sonra hər kim Aşura günü bayram etsə, oruç tutsa, təbrik etsə, Allah qiyamət günü onun qəlbini kafirlərin qəlbinin şəklinə salar. Yəni, bu İmam Rıza əleyhissalamdan hədisdir. Biz həmən günü oruç tutmarıq. Sonra həmin adamı aşura günündə oruç tutmağı və təbrik deməyi dəb qoymuş adamlarla qiyamət günü bir cərgədə məşərə gətirərik. Yəni, bu da İmam Rıza əleyhissalamdan hədisdir. İndi kimsə sual edə bilər ki, qədimdə biz eşitmişik ki, aşura günü çörək yemirdilər, su içmirdilər. Bəs bunu necə izah eləyək? Bu nəyə görədir? İmam və onun övladları ki, 3 gün susuz qaldılar. Yəni, onlara hörmət naminə gün ortaya qədər kimsə çörək yemir, su içmir. Bu o deməkdir. Yəni, bu kədərdəndir, sevincdən deyil ki. Yəni, bu günləri İslam düşmənləri
Oruç tutur, bayram eləyirlər. Biz bunu eləmirik. Biz bunu eləmirik, eləməyəcəyik də. Əhdə vəfa etmək lazımdır. Bəs yaxşı, indi sual eləyirlər ki, bəs çinmək necə? Çinmək olar, İslam dini, təmizlik dinidir. Sadəcə olaraq biz bu günü ona görə çinmirik ki, bu günləri Aşura günündə, Hicrətin 61-ci ilinin bu günü Əhli Beytin övladlarının döyə-döyə, toza batıra-batıra, torpaqda sürüyə-sürüyə onları Suriyaya aparıblar, Şama aparıblar və bu günləri onlar toz torpaq içində olubdur. Çörək yeməmiş, su içməmiş. Biz də onları o anı yaşamaqdan ötəri, onların kədərinə şərik olmaqdan ötəri bunları eləyirik. Yəni, bax, məsələn, Muxtar hədis var. İmam Sadiq əleyhissalamdan ki, Allah Muxtardan razı olsun, biz Əhli Beytin qisasını aldı və bizim xanımlar Muxtar İmam Hüseynin qisasını alana qədər Əhli Beytin xanımları başlarına xəna qoymadılar. Yəni, ta ki Muxtar onların qisasını aldı. Yəni, məsələ nədir? Məsələ odur ki, Əhli Beytin yolun düzgün getmək lazımdır. Və İmam Sadiq əleyhissalam buyurur ki, bizim şiələrimiz qeyd etdiyim kimi canları ilə, malları ilə imtahan olunacaqlar. Ömürlərinin sonuna qədər imtahan olunacaqlar. Və sonda İmam Hüseyn əleyhissalamın və peyğəmbərdən bir hədis qeyd eləyəcəm. İmam Hüseyn əleyhissalam buyurur ki, ayağını sevən bizim yoldan gəlməsin. Biz tikanlı yoldan gedərik. Bizim yolumuz tikanlıdır. Bu bir və kimlər də ki deyir mən İmam Hüseyni sevirəm, o yolundan gedirəm, onlara da mesajım var. Peyğəmbərimiz buyurur. Həqiqətən Allah mənim Əhli Beytimə zülm edənə, öldürənə, əziyyət verənə, söyənə cənnəti haram buyurub. Bu da Əhli Xilafın öz mənbəyindəndir. Yənəibul Məvəddət Qunduzi Hənəfi səhifə 456. Əgər sən bu günləri deyirsən İmam Hüseyni sevirəm, ancaq İmam Hüseyni öldürənə deyirsən ki, ola bilsin Yezid tövbə eləyibdir, Allah onu bağışlayar. Peyğəmbərin sözü ilə düz gəlmir. Allah Teala Quranda Əhli Beyti sevməyə vacib buyurur. Onların düşməni də düşmənimizdir və hətta tövbə etsələr belə tövbələri qəbul deyil. Allahın höccətini öldürmək Allaha qarşı çıxmaqdır. Peyğəmbər nə deyir? Hüseyn məndəndir, mən Hüseynlənəm. Hüseyni sevən məni sevir, məni sevən Allahı sevir. Onunla düşmən olan mənlə düşməndir, mənlə düşmən olan Allahla düşməndir və yeri də cəhənnəmlikdir. Ümumilikdə sözümün canı nədir? Sözümün canı odur ki, bunları mən ümumi yekunlaşdırım və bir məsələni də sizə qeyd edeyim ki, inşallah gələn dəfə, gələn il və digər illərdə bu nöqsanlara biz yol verməyək və kimlər də bunlara yol verirsə, bunlara öz fikrimizi, sözümüzü biz deyək inşallah. Allah sizdən razı olsun. Əgər kiminsə sözü olsa qeyd eləsin və bir də sonda bir mətləbi qeyd eləyim ki, bir daha qeyd eləyirəm. Hədislər ki, sizə qeyd elədim. Bunlar Şiə və Əhlüsünnə mənbələrindən idi. Və sonda Əllamə Məclisi Biharul-Ənval cild 44 səhifə 278-dən bir hədisi qeyd eləyib fikrimi tamamlayacağım. Orada buyurur ki, İmam Rıza əleyhissalam, kim bizim əmrlərimizin dirçələcəyi, yəni təbliği məclislərində iştirak etsə, qəlblərinin öldüyü gün, yəni qiyamət günü qəlbi ölməz. Allah bizi həqiqi şiələrdən qərar versin. Allah bizi qiyamət günü Peyğəmbər və Əhli Beyti ilə məşhur eləsin. Düşünürəm ki, mənim bu video çıxışımdan sonra çoxları ibrət götürəcək və çoxları bu məsələlərə əməl edəcəkdir və nöqsana da inşallah yol verməyəcəkdir. Əssəlamu əleykum və rəhmətullahi və bərəkətuh.